damad ilə darıxma. Vəsiyyətnamə yazmışdı. Yazmışdı ki, fidandan Orxanı atası yaxşı. Başını dik tut ey ana, mən şəhid oldum. Ölkə sahibi etsin ola bilməz, sahibi mənə söz verir. Vətən sağ olsun. Atası ulduzların sahib olsun. Qismət olmuş mənim tək övlad. Vətənimin qarşısında üzüm ağ olsun. Her anaya kismet olmuş benim tek evlat. O çok mert olan idi. Heç vaxt ölümünden korkan olan deyildi. 27 günü mənə səhər 8-də zəng elədi ki, yaka, Orxanla fidanı sənə tapşırıram. Onlardan müayət ol. Dedim, ay bala, gedib salamat gələrsən. Narahat olmadım. Sonradan xəbər gəldi ki, şəhid ol. Gözləri dolusun. Mən ölmədim, şəhid oldum. Vətən sağ olsun. Ana adın ürəyinə. Ailəsinə çox bağlı idi, uşağına çox bağlı idi. Bir dəfə ölə gələndə bir deputu göndərmişdi içərisində. Başlayıb aldığı şəkli dalına da vəsiyyətnamə yazmışdı. Yazmışdı ki, fidandan Orxanı atasıya tapşıracağım. Arzum fidanı oxudmaq idi. Arzumu yerinə yetirərsən, bir də fidandan Orxanın başının tükün aparıram özümlə. Sağ salamat qayıtsam, öz başımın da tükün ora qoyub maması ara verəcəm. Qayıtmasam, şəhidlik zirvəsinə yüksəlsəm, o da özümlə aparacaq. Ana, sənin ətrin gəlir, buralar yazdı. Əməşədə deyirdi ki, mən şəhid olsam ağlamayın, gözünüz arxada qalmasın, başınızı dik tutun. Həməşə deyirdi bu sözləri bizə. Biraz soyub ki, yəni ki, oğlu da onun kimi qoçaq olsun. Bu, atası ona işğal altında olan torpaqları bıraxıb gedmədi. O torpaqlar şükür Allaha deyilmiş üçün də Ali Baş Komandanın göstərişi nəticəsində azad olunub işğaldan. Öz evladına təkcə bir şey qoy gedib ki, atası ulduzların sahib olsun. Bunu bil ki, mən yanındayam. Cənnət sənin ürəyində, mən də olayım. Sahibinə hal-həl olmuşuq. Evlənəndən sonra bir yerdə yaşayırdı o şey. İşdə bir yerdə gedib yaşayırdı. Hər gün şəhidəmdə sizinlə görüşüb gedib. Bir ki, mən hərbiçiyəm. Hər şey ola bilər. Elə ola bilər ki, gedərəm. Qayda bilmədim. Hər gedəm də Orxanla mənlə görüşüb gedir. Bir o, harbə başlayan gün xəbərsiz getdi. Bir o gün biz ilə görüşə bilmədim. Mən inanmırdım ki, şəhid olsun. Həmişə belə müharibədən söz düşəndə mən qorxurdum. Deyirdim ki, birdən də sənə nəsə olar. Deyirdi, yox, qorxma canım, mənə heç nə olmayacaq. Mən o qədər arxan eləmişdi ki, mən inanmırdım ki, ona nəsə olar. Kimsə nəsə deyirdi ki, elə olar, elə olar. Deyirdim, yox, sahibə heç nə ola bilməz. Sahib mənə söz verib. Söz verib, o bizi qorxanla mən qoyub gedməz. Heç yerə qoyub gedməz. Ancaq ki, sahib ki, zəng eləmədi, zəngləri kəsildi. Ondan bildim ki, sahibi nəsə olub. Mən onun həmişə fəxr edəcək. Uşaqlarının gözündə, mənim gözümdə o həmişə qəhrəman. Selman, həmişə başı yuxarı tut. Nülofərik, başı yuxarı tut. Şəhid sizin deyil, həmin bizindir. Allah şəhidlərimizə qəni qəni rəhmət eləsin. Gənc yaşlarından, uşaq yaşlarından özünü hərbiyə həsr elədi və bunun
çətin və şərəfli yol olduğunu özü seçdi, özü də deyirdi, dəfələrlə deyirdi. Həmişə də söhbətlərimiz olurdu, danışırdıq. Məktəbdə oxuyan zamandan, hələ o özünü o peşəni seçəndən hər valideynlər izlasında da mən gedirdim, daha kimi gedib burada valideynlər izlasında. Orada onun yoldaşlarım, hər hamısından söhbət edirdim, əsahibin necə uşaq olduğunu maraqlanırdım. Məktəbdə oxuduğu kimi cəsarətli, qəhrəman kimi də özünü tanıtdırmışdı. Elə də məktəbi qutardı, öz peşəsinə sahib oldu. Onun toyunda mənə bir daha kimi söz verildi, mən onun toyunda bir söz xatirimə düşdü. Bütün millət toyda iştirak edilən qonaqlar oturmuşdu. Əsahibi çağırıb yanına hamısını göstərdim ki, dedim, bu millət, bu cəmat, bu elimiz sənin və səni kimi qəhrəman oğulların sahəsində burada rahat oturur, rahat dincəlir, rahat istirahatlarını edirlər. Bu şərəfli və çətin peşədə sənə uğurlar arzulayıram. O toyda onu arzu eləmişdim. Güzel bir peşə seçmişsən, öz fəxr eləməlisən. Və bu qədər millət də yenə dediyim kimi, hamısı sənin və səni kimi gözəl insanların sahəsində burada rahat oturub yeyib içirlər. Əsahib bir daha sübut elədi ki, doğrudan da o hərbiyə özünü həsr eləməkdə düzgün yol seçib. Hərbinin də ən ali zirvəsinə yüksəldi, şəhidlik zirvəsinə. Mən bütün şəhidlərimizə, bütün şəhidlərin valideynlərinə, şəhidlərimizə Allahdan rəhmət diləyirəm, valideynlərinə səbir arzu edirəm. Bu bizim, yəni nə bacımın yoldaşının evladıdır, bu xalqın, vətənin. Xalqımızın evladıdır, torpağımız uğrunda, vətənimiz uğrunda öz canını fəda verdi. Və mən bir dayı kimi bununla fəxr edirəm, həmişə də fəxr edəcəm. Niyə büküb boynunu vaxtsız solursan ey gül? Əlsahib mənim qardaşımın oğludur, o həm də mənim balamdır, o uşaq vaxtından bu bizim əlimizdə olub, böyüyüb, çox mərd, qoçaq oğlan olub. O hər evə gələndə gəlib mənə dəyməsiydi, mümkün ola bilməzdi. Hər gələndə gəlirdi, o məni yoxlayırdı. 55 gün biz onun zəngin, gecə gündüz yoxladıq, zəngi gəlmədi. Sonra eşitdik, Əlzahib şəhid olub. Biz yenə də inanmadıq. Dedim, yox, Əlzahib qoçaq oğlandır, şəhid ola bilməz. Allah onu rəhmət eləsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Sənin dəmi bəxtinə vaxtsız küləklər əsdi. Bəlkə ötən baharı yada salırsan ey gün. Sənin dəmi bəxtinə vaxtsız küləklər əsdi. Bəlkə ötən baharı yada salırsan ey ayrılık odun bilirsen ey gün.